وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Qadın öz məhrəmlərinin yanında hicabsız gəzə bilər. Yəni atasıdır, atasıdır, qardaşıdır, əmisidir, dayısıdır, babasıdır, qaynatasıdır. Yəni bunların yanında başqa sıra gəzə bilər. Kürəkənin də yanında. Yox. Yox. Ya qadın öz kürəkənin yanında gəzə bilər. Qadın öz kürəkənin, yəni məsəl üçün qadının deyək ki, oğlunun qızının əri. Yəni onlar deyək ki, əbədi məhrəmdirlər bir-birinə. Əgər qadın öz oğlunun, evki öz qızının ərinin yanında. Bəli. Həqiqətən də. Burada o kimdir? Onu da əvvəldən alınmaz. Bir də həddi buluğa çatmış. Həddi buluq belədir ki, həddi buluq yaxşına yaxın olan uşaqların yanında, yəni həddi buluğa çatmamış uşaqların yanında gəzə bilər başlasın. Amma yaxşı olar ki, əgər uşaq təmyiz vaxtı deyir, yəni ki, ayıra bilirsə, yəni ki, məsələn, qadınları fərqləndirə bilirsə, o uşağın yanında yaxşıdır ki, hicab bağlasın. Yəni, bir var uşaq, məsəl üçün, baxsın ki, avam uşaqdır, belə ağız açıq da, məsələn, hə, vezinə deyil verir. Amma uşaq var ki, məsələn, görürsən, uşaq artıq qadın görəndə, məsələn, fərqli baxır, baxışları fərqlidir. O, oğlan uşaqlarla, o qadınlar hicablanmalıdır. Yəni, yaş qoymuyor, değil mi? Yox, yaş həddi buluqdur. Yəni, haram olan vaxtı həddi buluqdur. Lakin, həddi buluqdan qabaq, əgər, məsələn, oğlan uşağı, belə deyək də, həddi buluğa müəyyən bir vaxt qalmış, uşaq da artıq ayrılma mərhələsi gedir. Yəni o həddi buluğa yaxınlaşdırıcı. Yəni, o vaxtlardan hicab bağlamalıdır qadın. Əgər naməhrəm.